Prima TV təqdim edir. Salam dostlar, bu günləri bir işim var, gedirəm. Sadəcə yolun üstündə biraz vaxt tapdım. Dedim ki, o vaxtdan istifadə edeyim. Həm də ki, bir dənə mövzu yadıma düşdü ki, yəni bu mövzu haqqında imini çəkmək lazımdır. Çünki bu mövzu çox aktualdır və hamı da bu mövzu ilə rastlaşa bilər, başa düşürüz. Yəni, nəyi demək istəyirəm ki, əgər sizin hər gün boş vaxtınız varsa, məsələn, indi mən bu dəqiqə 2 dəqiqə boş vaxt tapmışam ki, yolda, ona görə də bir dənə video çəkirəm ki, imin o yolda keçirdiyim vaxt boş yerə sərf olunmasın. Və bunu demək istəyirəm ki, boş vaxtınız varsa, deməli, siz inkişaf eləmişsiniz, dostlar. Boş vaxt olmamalıdır insanda. Boş vaxtınızda nəsə eləməlisiniz? Kitab oxumalısınız, audio kniqəyə qulaq asmalısınız. Nə bilim, bir seminarları gedə bilərsiniz və yaxud nə ilənsə bir lazımlı işlə məşğul ola bilərsiniz, hansı ki o sizi inkişaf elətdirəcək. Yəni, boş qalırsınızsa, deməli, o sizin inkişafdan saxlayır. Məsələn, adam var ki, öz gəlirini qaldırır, müəyyən plan qəyəm, məsələn, fikrində düşünür ki, ayda 2000 qazanır və qaldırır 2000-ə və görür ki, o 2000 çoxalmır. Niyə görə çoxalmır? Çünki o insan yəni 2000-ə gəldi çıxdı, inkişaf eləməkdən saxladı özün və dayandı. Yəni, insan dayanmamalıdır, siz artmalısınız, böyüməlisiniz. Ona görə də siz oxumaqla bitməz, dostlar. Boş vaxtınız oldu, ondan istifadə edin. Məsələn, marşrutda insan var ki, marşrutda yerində yatır. Məsələn, ola bilər ki, yatmağa vaxtı yoxdur, istirahat eləyir, o başqa məsələ. Amma insan da var ki, evdə məsələn 8 saat, 9 saat yatır, işə gedəndə marşrutda da yatır. Elə olmaz, dostlar. Mən məsələn, marşrutda və yaxud taksidə gedəndə, əgər boş vaxtım varsa, mən kitab oxuyuram və yaxud audio kitaba qulaq asıram. Çünki imin o balaca bir primjutuk deyirlər rus dilində, yəni o ara var, istəmirəm ki, o boş yerə gitsin. Əgər sizin boş vaxtınız varsa, məsələn, mənə arada dostlar yazır, çoxları məndən incəyir ki, İsmail seni axtarmır, İsmail yazmır, nə bilim, İsmaila yazanda İsmail 3 saatdan bir cavab verir və yaxud gün ərzində bir dəfə cavab verir. Yəni, mən o dostlara demək istəyirəm ki, dostlar, mənim həqiqətən də vaxtım yoxdur. Çünki vaxtım mən boş yerə sərf eləyə bilmirəm. Çünki mən otursam, məsələn, hamı ilə yazışmağa qalsa, mənim yəni, inkişafım dayanır. Yəni, mənim inkişafım sahə mənim üçün çox dəyərdir. Bütün gün siz telefonda boş yerə, telefon dinləm, bir şeydir, telefon çox gözəl şeydir, çox əla şeydir. Bak ki, texnologiya mən çox dəstəkləyirəm. Çünki texnologiyadan hər insan sadəcə istifadə eləyə bilmir. Yəni, dostlar, boş vaxtınızı boş yerə itirməyin. Yəni, baxıram ki, belə havayı yerə sizin vaxtınız gedir. Bugünkü belə bir balaca primjutuk idi. Mən gedirəm öz işimə, yüzümə, işim var, bir insanla görüşməliyəm. Yəni, dostlar, əgər sizin boş vaxtınız varsa, onu doldurun. Yəni, o boşluqları doldurun. Bax belə. Gözəl mənzərədir. Oldu, hamıza uğur arzulayıram. Hələlik. Videonu bəyəndisə, kanala abunə olmağı unutmayın. Hamınıza uğurlar.